Pəncərə önündə gözləri yol çəkən 5 yaşlı körpə gördüm. Neçə aydır bu körpənin atası evdən baş götürüb gedib. Sən gedəni gözüm yolda qalıbdı. Nə olar ata? Qurban olum. Qayıt gəl. Ürəyimi qüssə kədər alıbdı. Nə olar ata? Qurban olum. Qayıt gəl. Mən səninlə hər arzuma çatardım. Qucağımda hamıya naz satardım. Sinən üstə xumarlanıb yatardım. Nə olar ata? Qurban olum. Qayıt gəl. Hərdən məni atıb tutub gülərdin. Saslarıma sığal çəkib öpərdin. Dizin üstə mənə nağıl deyərdin. Nə olar ata? Qurban olum. Qayıt gəl. Çəkilibdi evimizdən ruzumuz. Daşa dönüb çörəyimiz duzumuz. Gecə gündüz bircə sənsən arzumuz. Nə olar ata? Qurban olum. Qayıt gəl. Qara yollar gözlərimdə qaralıb. Yol çəkməkdən gözün kökü saralıb. Həsrətindən körpə sinən daralıb. Nə olar ata? Qurban olum. Qayıt gəl. Qurban olum. Gəl. Qayıt gəl. Çox sağ ol. Var ol. Bu şeir həqiqətən məni çox cəlb elədi. Allah atalara can sağlığı versin. Deyirəm, vaxt zaman itirmədən musiqiyə keçid alaq.